Məhbuslar ya boş vaxtlarının çox olmasından ya da içlərində olan gizli istedadı üzə çıxarmaq istəyindən həbsxanada müxtəlif əşyalar hazırlayırlar. Əgər bu məhbuslar qadınlar olarsa, onda təsəvvür edin, onlar necə xaruqələr yarada bilərlər. Təsəvvür etməyə ehtiyac yoxdur, çünki elə sırada süjetimiz Puerto Rico'da olan qadın həbsxanasının məhbusları haqqındadır. İnandırıcı səslənməsə belə, bu çantalar hansısa yeni materialdan deyil, məişət tullantılarından hazırlanıb. İstehsalçılar isə Puerto Rico'da həbsxanada cəza çəkən qadınlardır. Məhbus qadınların lazımsız tullantılardan ərsəyə gətirdiyi müxtəlif formada çantaları görənlərsə, onların fabrik istehsalı və ya əl işi olduğunu ayırt edə bilməyiblər. Mənim çox xoşuma gəldi. Olduqca incə işlənilib. Çantaların modellərini də bəyəndim. Bu əl işlərinin məhbuslar tərəfindən hazırlandığını öyrəndikdə isə gözlərimə inana bilmədim. Çantaları hazırlayan məhbus qadınlar isə dəmir barmaqlıqlar arxasında yaradıcılıqla məşğul olmağın onlara stimul verdiyini söyləyiblər. Həbsxana sakinləri bununla həm də cəmiyyətə yenidən inteqrasiya olmağa çalışırlar. Bu streslə mübarizə aparmağın bir yoldur. Gündəlik problemlərdən yaxa qurtarmaq üçün yaxşı vasitədir. Çantalar, pul qabları hazırlayaraq özümüzü azadlıqda olan cəmiyyətə təsir edirik. Amma məişət tullantılarından hazırlanan çantalar hələlik satışa çıxarılmayacaq. Həbsxana rəhbərliyi çantaları ilk növbədə muzeydə sərgiləməyi nəzərdə tutub.